Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram, xoş gördük. Bu günlər sizinlə 5 sual işləyəcəyim müəllimlər. Fərqli, düşündürücü, heç bir yerdə olmayan suallardır. Sabahları bilirsiniz ki, kəsilən müəllimlərin sertifikasiya mərhələsidir və bu ayın sonu, yəni 21, 22, 24-ü digər sertifikasiya müəllimləri, iyul ayında isə MİQ müəllimlərinin imtahanı olacaq. Hər birinizə uğurlar arzulayıram və Fərəcov Akademi olaraq biz sizlər üçün çalışdığımız qədərinə fərqli suallar, fərqli tipli düşündürücü suallar işlədirik ki, sizlər məhz qəbula, test mərhələsinə tam hazır gedəsiniz. Və bu sualları necə işləyəcəyim? 5 sualdır. Mən izah etməmişdən qabaq videonu dayandırırsınız, sualları oxuyursunuz və tam şəkildə cavablandırırsınız. Ondan sonra isə mənim cavablarımı dinləyirsiniz və tam şəkildə nəyi səhv etmişsiniz, nəyi düz götürmüşsünüzsə artıq sizə məlum olacaq. Və qeyd etmək istəyirəm ki, 5 sualda neçə səhviniz, neçə düzünüz olduğunu zəhmət olmasa rəy bölməsində qeyd edərsiniz. Təbii ki, bu kimi videoların ardının gəlməsini istəyirsinizsə, kanala abunə olaraq, bəyənərək, paylaşaraq bizə dəstək ola bilərsiniz. Başlamaq istəyirəm izahlara. İzaha başlamamışdan qabaq bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm əzizlərim. Bizdə hal-hazırda 3 gün ərzində gözəl bir kampaniya keçirilir. Bilirsiniz ki, həftənin hər günü dərs keçirik və həftənin hər günü dərsdə hər bölmənin, hər mövzuların sual-cavabı həyata keçirilir və bunun vasitəsilə müəllimlər daha da mükəmməl formada öyrənirlər və sonra isə mənim tərtib etdiyim fərqli tipli testlər işləyirik. Əgər bazanız varsa və mənimlə hazırlaşmaq istəyirsinizsə, 3 gün ərzində bizim dərslərə qoşula bilərsiniz. Həftənin hər günü dərs keçiriləcək. Yəni, burada dərs sayınız 30-dan artıq olacaq. Yəni, 30 plus dərsləriniz olacaq. Ödəniş 100 manat yox, 70 manat olacaq. 3 gün ərzində müraciət edən müəllimlər üçün ödəniş belə olacaq. Kimlər qoşulmaq istəyirsə, 050-566-0061 nömrəsində əlaqə saxlaya bilərsiniz. WhatsApp nömrəsindən və qeydiyyatdan keçmək mümkündür ki, bu nömrədə. Yəni, yaxşı olar ki, WhatsApp-da yazasınız ki, biz sizə cavab yaza bilək. Və qeyd etmək istəyirəm ki, yalnız bazası olan müəllimləri qəbul edirik. Bazanız yoxdursa, zəhmət olmasa, oktyabrdan yanvara qədər müraciət edin. Çünki baza olmayanda ən gecə marta qədər müraciət edə bilərsiniz, çünki çətin olur. Müəllimə 3-4 mövzu göndərəndə deyir ki, müəllimə mən çatdıra bilmədim. Ona görə də vaxtında qoşulmalısınız. Əgər bazanız varsa, daha da mükəmməlləşdirmək və daha möhtəşəm şəkildə öyrənmək, mənimlə kontakt olub suallarınızı rahat vermək istəyirsinizsə, 3 gün ərzində, yəni ayın 10-u axşamına qədər əlaqə saxlaya bilərsiniz. Başlayırıq əziz müəllimlər. Yəqin ki, videonu bəyənmisiniz. Aha, birinci sual. Deyir ki, riyaziyyat dərsində Aydan müəllim dərs izah elədiyi yerdə şagird bu mövzunun müəyyən qədər bildiyi üçün yerdən cavablandırıb müəllimin sözünü kəsməyə çalışır. Müəllim danışmaq istədikcə o öz fikirlərini deməyə çalışır. Bu halda isə nə müəllim danışa bilir, nə də şagirdin danışmasına imkan olmur. Bu halda müəllim nə etməli idi? Elbi, mən sizə dərsi izah edirəm. Dərsi izah edəndə siz imkan vermirsiniz, mən dərsi danışım. Və siz dərsi bilirsiniz, istəyirsiniz ki, orada nəsə məlumat verəsiniz. Bu da normal bir haldır. Hal-hazırda uşaqlar daha çox məlumatlıdırlar. Nə bilim, internetlərdən, nə bilim, hər hansı bir məlumatdan, kimisinin danışmasından və s. daha çox aktivdirlər. Normal bir haldır. Deyir, bu halda müəllim nə etməlidir? Gəlin, baxaq. A variantı. Ən uyğun cavab lazımdır bizə. Yəni, burada ən uyğun cavab baxaq hansıdır. A variantı. Müəllim şagirdin danışmasını gecikdirib, dərsi izah edib, sonra isə şagirdin öz fikirlərini söyləməsi üçün şərait yarada bilər. Aha, şagird üçün gecikdirilmiş bir məlumat sizcə maraqlı olarmı? Xeyr, ona görə yanlış olacaq. Yəni, A variantını götürə bilməzsiniz. Çünki müəllim yerində şagirdi dinləməli idi. Yanlışdır. B variantı. Müəllim burada digər şagirdlərin də danışmasına şərait yaratmalıdır ki, bərabərliyi qoruyub saxlasın. Burada digər şagirdlə bağlı bir məqam varmı? Sizə düz görsənə bilər bu. Amma buradakı, yəni yuxarıdakı situasiya uyğun deyil. Yəni, digər şagirdlərlə bağlı nəsə bir məlumat qeyd olunmuşdur mu burada? Xeyr, ona görə də biz bunu götürə bilmərik. Yəni, yanlışdır. B variantı da. C variantı. Bu halda müəllim şagirdə öz fikirlərini söyləməsi üçün şərait yarada bilər ki, onlar sərbəst şəkildə fikirlərini söyləyə bilsin. Bu halda şagirdin inkişafına bu gözəl təsir edəcək. Bəli,
Doğrudur. Yerində avtomatik olaraq biz demişik ki, şagirdlərin hal-hazırda fikirlərini sərbəst şəkildə söyləməsi, fikirlərini bildirməsi, mövzu ilə bağlı öz belə deyək də fikirlərini beyin həmləsi üsulundan istifadə edə bilərik. Digər üsullarla şagirdin fikirlərini ala bilərik və şagird yerinə əgər bir mövzu ilə bağlı nə isə danışmaq istəyirsə, yığcam, lakonik şəkildə əlbəttə ki, danışa bilər. Yəni biz bunun qarşısını ala bilmərik. Bu zaman, yəni alsaq şagirdə özünə inamı və dərsə cəlb olunmanı demək qarşısını almış olarıq. Sonra D variantı. Təbii ki, bu halda şagird fəal dinləyici bacarığı şagirdə fəal dinləyici bacarığını xatırlada bilərik ki, şagird bizi diqqətlə dinləsin. Xeyr. Şagird axıb sıravi bir şey eləmir, dərslə bağlı fikir bildirmək istəyir. Fəal dinləyicidə biz şagirdə fəal dinləyici bacarığını xatırladaraq şagirdə yəni deyirik ki, gözdə mən danışım, sonra sən danışarsan. Axı burada şagird də danışmalıdır. Şagird mərkəzli dərsdə şagird öz fikrini söyləmək haqqı var. Y bəndi. Belə halda şagirdi görməzdən gəlib yüksək tonda danışaraq, burada ton sözü getməyib, t hərfi getməyib, üzrlü sayın, çünki mən bu sualı maşında tərtib etmişəm, tonla danışaraq onun bizim dinləməsini təmin edə bilərik. Xeyr, yanlışdır. Bax, görməzdən gəlmək nə deməkdir? Yəni, şagirdi biz görməzdən gəlirik. Ona görə bu variant səhv olacaq. Görməzdən gəlmək olmaz. Şagirdi görmək lazımdır. Şagirdi anlamaq lazımdır. Şagirdi başa düşmək lazımdır. Ona görə də cavab C bəndidir. Mütləq şəkildə neçə düzünüz olduğunu videonun alt hissəsində yazarsınız və testlərlə bağlı fikirlərinizi də bölüşə bilərsiniz. İkinci suala keçdirik müəllimlər, diqqətli olursunuz. Demək, ikinci sual. İkinci sualda deyir ki, şagirdlər müəllimin oxuduğu əsəri dinləyib, onun haqqında informasiya toplayırlar. Aha. Daha sonra isə müəllim şagirdlərə müəyyən bir qeydlər verib, orada boşluqları doldurmasını şagirdlərdən istəyir. Əgər şagird bu boşluqları doldurarsa, hansı idraki sahəyə malik olacaq? Demək, müəllim şagirdə dərsi keçir. Okey, dərsi keçdi. Dərsi keçəndən sonra şagirdə bir məlumat verir, qeydlər verir. Məsəl üçün, ta ki, bir mövzu ilə bağlı qeyddir, hər hansı bir hissəsi boş buraxılıb, crossworddur və digər məlumatlar, məsəl üçün, boşluqlar buraxılıbdır. Hansı ki, biz bunu keçmişik ki, exotexnikadır, boşluqların bura ötürülməsi, məlumatlar və s. bu şəkildə şagirdlərdə nə edə bilərik? Öyrənməni təmin edə bilərik. Müəllim əgər şagirdə əsəri dinləyib onun haqqında informasiya topladırsa şagirdlərə, daha sonra da müəllim müəyyən bir qeydlər verib onu doldurmasını istəyirsə, müəllim baxmaq istəyir ki, görüm şagird həmin məlumatları yerinə yetirə biləcəkmi? Baxın, burada şagird müəllimin oxuduğu əsəri dinləyəcək, başa düşəcək, bəli. Amma başa düşəndən sonra, əgər müəllim şagirdə desəydi ki, hə, danış, öz sözündən ifadə et və s. olacaqdı anlamaq. Amma artıq o gəlib yerinə yetirirsə, nə isə qeyd aparırsa, nə isə yazırsa, pozursa, boşluqları doldurursa, demək, öyrəndiyini nə edəcək? Tətbiq edəcək, yerinə yetirəcək. Öyrəndiyini yerinə yetirdiyi üçün cavab olacaq A bəndi. Çaşdırıcı sualdır, əsil, MIG sertifikasiya sualıdır. Baxın, o anlayacaq, anladığını tətbiq edəcək. Burada söhbət anlamaqdan getmir. Məsəl üçün, müəllim şagirdə məsələni verir. Məsələni verdikdən sonra deyir ki, gəl məsələni həll elə. Niyə burada tətbiq götürürük? Çünki gəlib anladığını yerinə yetirəcək. Burada da anladığını dolduracaq, yerinə yetirəcək. O zaman da olacaq tətbiq etmək. Ümidvaram ki, düzgün tapmış olarsınız. Sualları saxlayın. Cavablandırın, ondan sonra mənim izahlarımı dinləyin. Üçüncü sual və videonu bəyənməyə zəhmət olmasa unutmayın. Müəllim şagirdlərə bugünkü dərsi keçərkən beyin həmləsi üsulundan istifadə edir. Şagirdlərə dərslə bağlı fikirlərini bildirib izah etməsini istəyir. Bu halda şagirdlər zamanında öyrəndiyi məlumatlara əsasən fikirlərini əsaslandıracaq. Verilmiş cümlədə idraki sahənin hansı mərhələsinə aiddir? Baxın, şagirdə beyin həmləsi, təbii ki, burada beyin həmləsi nədir? Sərbəst şəkildə hər kəs öz fikrini söyləyir və burada fikirlər müzakirə olunmur. Və burada fikirləri söyləyərkən nəyə əsaslanacaq? Hansısa vaxtında öyrəndiyi, bu halda şagird zamanında öyrəndiyi faktlara əsasən, məlumatlara əsasən, fakt əsasında fikrini əsaslandırmaq nə idi? Əlbəttə ki, təhlil etmək idi. Əgər şəxsi münasibətini bildirsəydi, bu zaman olacaqdı dəyərləndirmək mərhələsi. Cavab nə olacaq? Təhlil etmək mərhələsi. Niyə? Çünki o artıq nə edir? Artıq zamanında öyrəndiyi məlumatlara əsasən fikrini bildirəcək. Cavab oldu təhlil etmək mərhələsi. Dördüncü sualımız. Sual özünüzü saxlayırsınız.
sonra dinləyirsiniz məni, çünki mən gözləsəm müəyyən bir vaxt gedəcək. Verilmiş cümlələrdən doğru olanı seçin. Demək, bizə nə lazımdır? Doğru. Aha, gəlin baxaq. Şagirdlər sualları bilmədiyi halda biz hökmən sualı şagirdlərin özlərinin tapması üçün israr etməliyik. Aha, şagird sualı bilməyəndə şagirdi yönləndirə bilərik. Amma tapması üçün biz israr edə bilmərik. Şagirdin üzərinə gedə bilmərik. Yəni, israr etmək yox, şagirdi həvəsləndirib axtarışa sövq edə bilərik. Yanlışdır. Bəzi hallarda şagirdlərə sual verməyərək onlarda özgüvən yarada bilərik. Xeyr, şagirdlərə sual vermədən özgüvən yaratmaq olmaz. Yəni, şagirdə sual vermədən şagirdə sadəcə rahatsızlıq yarada bilərik. Özgüvən o zaman olar ki, şagirdə həvəsləndirərik, şagirdə axtarış verərik, şagird o axtarışı edər, özünə güvənlər fikirlərini sərbəst şəkildə söyləyər. Yanlışdır. Şagirdlərin potensialları hansı səviyyədədirsə, ondan çətin sual verərək onların təfəkkürünü formalaşdıra bilərik. Çətin yox, nisbətən edə biləcəyi sual verə bilərik. Çətin verərək şagirdi neyləyirik? Yaxın inkişaf sonrası var idi, bir də daha irəli zona var idi. Yəni, daha irəli zonanı verərək şagirdi edə bilməyəcəyə bir məsələyə verərək şagirdi həvəsdən sala bilərək. Yanlışdır. Əgər şagirdlərə sual vermişiksə və bu sualın cavabını bilmirsə, bu halda sualın cavabını bilənə qədər həmən sualı gözlətməliyik. Əgər şagirdə sual vermişiksə, sualı bilmirsə, biz gözlətmək əvəzinə şagirdi axtarışa sövq elətdirə bilərik və yaxud da ki, onunla bir yerdə axtarış edə bilərik. Yəni, bu halda hökmən israrla gözləmək lazım deyil. Cavabını bilənə qədər həmən sual. Cavabını bilənə qədər. Əgər cavabını bilmirsə, demək, bunu axtarışa yönləndirmək lazımdır. Sövq etmək lazımdır. Ona ipucu vermək lazımdır. Tapbaca vermək lazımdır. Yanlışdır. Bəzən sinifdə şagirdlərdən hər hansı biri digər iş formalarından istifadə etmirsə, bu o deməkdir ki, müəllim şagirdləri iş formaları ilə bağlı prosesini inkişaf etdirməyib və ona görə də şagird yalnız bir iş formasından işləmək istəyir. Bəli, doğrudur. Niyə? Bəzən olur ki, müəllim şagirdə fərdi, ancaq fərdi iş verir və fərdi iş verdiyi üçün şagird ancaq fərdi işlə məşğul olmaq istəyir. Və bu halda da nə olacaq? Bu halda da şagird bir iş formasına öyrəşir və müəllim digər iş formalı bacarıqlarını şagirdə öyrətmir. Ona görə də şagird geri düşür. Doğrudur. Y bəndi doğrudur. Cavab olacaq Y bəndi. 5-ci sual. Sualın içərisində ən uyğunu lazımdır. Elə bilin, sizə 5 dənə yemək veriblər. Yemək. Siz toxsuz. O yeməyin içərisində ən xoşunuza gələni seçməlisiniz. Yəni, ac olanda 5 yeməyin 5-i də istəyə bilərsən. Amma siz tox olmalısınız. Yəni, tam şəkildə fikirləşməlisiniz. 5-ci sual nədir? Verilənlərdən hansı üsula aiddir? Aha, verilənlər hansı üsula aiddir? Gəlin baxaq. Şagirdlərin düşünmə fəaliyyətini qrup şəklində aktivləşdirir. Müzakirə texnikasından istifadə olunur. Bir mövzu ətrafında müzakirə təşkil edilir və onun həll yollarının tapılması təklif edilir. Problemin optimal həll yolunun seçilməsi. Aha, baxın müəllimlər, müzakirə texnikası deyirsə zaten, həll yolları deyirsə, biz burada karusel götürə bilmərik. Karusel nə idi? Karusel yoldaş qiymətləndirilməsi, birgə öyrənmə və s. Sinkway nə idi? Beşliyi idi. Burada problem həll edilməsi, müzakirə texnikası yox idi. Yəni, daha doğrusu, burada beşliyi idi. Məsəl üçün, ta ki, az sözlə əsas fikri ifadə etməkdir. Zigzag isə iri mətnləri qısa zamanda öyrəndirməsi üçün istifadə olunurdu. Qalır qərarlar ağacı və sinektika. Qərarlar ağacında həlli yolların tapılması təklif edilirdi və burada müsbət və mənfi tərəfləri, ən çətin yollar, ən fərqli yollar, belə deyək, lazımlı şeylər seçilirdi və biz demişdik ki, ən çətin hal vəziyyətdə belə seçim etmək haqqı var idi. Ona görə qərarlar ağacı olmayacaq, çünki optimal həll yolların seçilməsi bura aid deyil. Düşünmə fəaliyyətinin qrup şəklində etməsi, müzakirə texnikasının istifadə edilməsi, bir mövzu ətrafında müzakirə təşkil edilməsi sinektika idi. Sinektika nə idi müəllimlər? Sinektika demişdik ki, müxtəlif həll yollarının tapılması, müsbət və mənfi tərəflərin qeyd edilməsi və burada biz demişdik ki, hər üç təfəkkür formalaşırdı. Ona görə də burada cavab olacaq sinektika. Qərarlar ağacından bir yerdə verdim ki, həll yolları sizi çaşdıranda görüm götürəcəksiniz yoxsa yox. Cavab olacaq sinektika. Demək, 5 dənə sualdan neçə düzünüz çıxdısa, zəhmət olmasa, rəy bölməsinə yazın, videonu bəyənin, dostlarınızla paylaşmağı və göndərməyi unutmayın. Sertifikasiya və MİT mərhələsində, test mərhələsində də sizinləyik, müsahibə mərhələsində də inşallah sizinlə olacaqın və müsahibə mərhələsində 4 MİT qrupumuz, 4 sertifikasiya qrupumuz olacaq müsahibə üzrə. İnşallah ki, iyul ayının əvvəlindən demək sertifikasiya müəllimlərinin qeydiyyatı, iyulun ortasından, yəni imtahandan sonra isə MİQ müəllimlərin qəbulu başlayacaq Allahın izni ilə və
Dərslər üçün mütləq şəkildə bu nömrəni əlaqə saxlamalısınız. İnşallah ki, hər şey yaxşı olar və qeyd etmək istəyirəm ki, özünüzə inanın, güvənin son mərhələdə və bizim kanalda fərqli, müxtəlif suallar işləyə bilərsiniz. Ona görə də kanala abunə olun ki, hər birindən xəbərdar olasınız. Sağ olun, görüşərik, özünüzə yaxşı baxın.